Daim qazanıb atsan hörmətli talış xalqı. Yurd qeyrəti çəkməkdə qeyrətli talış xalqı. Artırmış əsrlərlə könlündə Hüseyn eşqin, eşq ilə tapıb izzət, izzətli talış xalqı. Məğrur nənələr yurdu, aqil dədələr yurdu, dərs almış ötənlərdən hikmətli talış xalqı. Hər millətə, hər xalqa dostluqda tanınmışdır, bir erməniyə olmuş nifrətli talış xalqı. Bu yurtda xanımlar üçün ər birdi və gör birdi, nəslindən alıb iffət, ismətli talış xalqı. Yurdun Qarabağ bildi, yüzlərlə şəhid verdi, tapdı daha bir şöhrət, şöhrətli talış xalqı. Hər bitkisi qoynunda min dərdə dəva etmiş, olmuş bütün ellər üçün şəfqətli talış xalqı. Məhşurdur igidlərlə hər tarixi dövründə, tarixlərə ad qoymuş qüdrətli talış xalqı. Etmiş səni də şair Tofiq bu gözəl yurdun, sevmiş səni bu sözlü, söhbətli talış xalqı.